Azərbaycan dövləti tərəfindən Ukrayna xalqına humanitar yardım məqsədi ilə dərman vasitələri, tibbi sərfiyyat malları və ərzaq məhsullarından ibarət növbəti yardım bu gün yola salınıb. Ümumi çəkisi 170 tondan artıq olan humanitar yardıma 3,37 milyon manat məbləğində dərman vəsaitləri və tibbi sərfiyyat malları, eləcə də 1 milyon manat məbləğində ərzaq məhsulları daxildir. Humanitar yükü Varşava hava limanına çatdırmaq üçün ilk təyyarə 21 aprel saat 14:30'da Ukraynanın ölkəmizdəki səfirinin iştirakı ilə Heydər Əliyev adına beynəlxalq hava limanından yola salınıb. Xatırladaq ki, Ukraynadakı vəziyyətlə əlaqədar ölkə rəhbərliyinin tapşırığı ilə Azərbaycan tərəfindən cari ilin 27 fevral və 12 mart tarixlərində Ukraynaya, eləcə də 15 aprel tarixində Ukraynalı qaçqınlar üçün Moldovaya ümumi məbləği 23,2 milyon manatdan artıq olan 550 tona yaxın humanitar yardım göndərilib. Beləliklə, Azərbaycan Respublikasının Ukraynadakı böhranla bağlı göstərdiyi humanitar yardım ümumi məbləği 27,6 milyon manat, çəkisi isə 720 ton təşkil edir.